Azərbaycanla İran arasında dostluq çayı olan Araz üzərində yaradılmış Araz su anbarının 50 yaşı tamam olur. Bu illər ərzində cənub qonşumuzla Araz çayının imkanlarından birgə istifadə edib, dostluq münasibətlərini daha da möhkəmləndirmişik. Suyun aydınlığı iki qonşu ölkənin əlaqələrini də paklaşdırıb. 1971-ci ildə Naxçıvan Muxtar Respublikası arasında Araz su elektrik stansiyası və bəndi tikilmişdir. Həmin dövrdə Arazın aşağı hissəsində İmişli rayonu ərazisinə düşür. Milmuğan hidroqovşağı tikilmişdir və bundan sonra İran ilə keçmiş hissələr arasında razılığa əsasən Araz çayındakı əlavə 2 milyard kub metr suyun birgə idarə olunması ilə bağlı layihələr işlənmişdir. Bakı Hidrolayihə İnstitutunun işlədiyi layihə əsasında Xudafərin və Qız Qalası Hidroqovşağı su elektrik stansiyasının inşası razılaşdırılmışdır. Tikinti işlərinə 1989-cu ildə başlanılmışdır və tikintinin hazırlıq üçün əvvəlcə çayın sağ sahilindən sol sahilinə keçmək üçün körpülər inşa edilmişdir tikintiyə başlamaq üçün və həmin dövrdə körpülərin açılışı həyata keçirilmişdir. Lakin həmin ərazilər Ermənistan silahlı qüvvələri tərəfindən işğal edildiyindən, İran tərəfi Azərbaycan hökumətinin verdiyi qərar əsasında burada bir tərəfli qaydada tikinti işlərini davam etdirib. Məsələ ilə əlaqədar uzun illər İranla Azərbaycan arasında məsləhətləşmələr aparılıb və nəhayət 2016-cı ildə Prezident İlham Əliyevin İrana səfəri çərçivəsində Xudafərin və Qız Qalası hidroqovşaqlarının tikintisinin davam etdirilməsi və onun imkanlarından bərabər istifadə olunmasına dair saziş imzalanıb. Azərbaycan-İran parlamentlərarası əlaqələr üzrə işçi qrupunun üzvü millət vəkili Aydın Mirzazadə deyir ki, İranla mehriban qonşuluq münasibətləri Azərbaycan xarici siyasətinin əsas istiqamətlərindən biridir. Bu səbəbdən də cənub sərhədimizin keçdiyi Araz çayından birgə hər iki ölkənin maraqlarına cavab verən səmərəli şəkildə istifadə bu siyasətə xidmət edən amillərdəndir. Vaxtilə çayın üzərində su elektrik stansiyasının tikilməsi bu əməkdaşlığın bariz nümunəsidir. Çox təəssüf ki, Ermənistan Azərbaycan torpaqlarının bir hissəsini 30 ilə yaxın bir müddətdə işğalda saxlaması bu əməkdaşlığı məhdudlaşdıraraq uzun bir müddətə sonrakı günlərə saxladı. Vətən müharibəsindən və torpaqlarımız işğaldan azad edildikdən sonra hər iki ölkə əməkdaşlığın yeni forması üzərində geniş müzakirələr aparmağa başladılar. Araz çayının imkanlarından istifadə edilməsi, su elektrik stansiyasının genişləndirilməsi, hətta gələcəkdə sudan səmərəli istifadə etmək üçün birgə su hövzələrinin yaradılması da bu istiqamətdə olan məsələlərdəndir. Və bu günlərdə artıq Xudafərin istiqamətində İran-Azərbaycan sərhəd keçid məntəqəsinin açılması barəsində razılığa gəlinibdir. Və torpaqlarımızın işğaldan azad edilməsi, İranla əməkdaşlığı daha da genişləndirməyə, ilk növbədə dostluq simvoluna çevrilən Araz çayı imkanlarından geniş istifadə etməyə imkan verəcəkdir. Şübhəsiz ki, yeni elektrik stansiyalarının tikilməsi və mövcud stansiyanın modernləşməsi də bu istiqamətdə olan məsələdir. Qeyd edək ki, Araz su anbarı Azərbaycanın Naxçıvan Muxtar Respublikasının İran İslam Respublikası ilə sərhəd hissəsində Araz çayının üzərində yaradılıb. Su anbarı 1971-ci ildə istifadəyə verilib. Azərbaycan və İran tərəfindən birgə tikilmiş bu su anbarı energetika və suvarma məqsədləri üçün birgə istismar olunur. Araz su anbarının ümumi su tutumu 1350 milyon kubmetr, faydalı həcmi 1150 milyon kubmetrdir. Su anbarının istismara verilməsi ilə Azərbaycan və İran tərəfinin 400 min hektar suvarılan torpaq sahələri su ilə təmin edilib. Araz su elektrik stansiyasında 2 ədədi İran ərazisində, 2 ədədi isə Azərbaycan ərazisində olmaqla 4 ədəd turbin quraşdırılıb.